Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azərbaycan Prezidenti İlham Əliyevin oğlu Ailə Qrup. Bu barədə birinci vitse prezident Mehriban Əliyeva sosial şəbəkədə paylaşım edib. Paylaşımda deyilir, dünən ailə üzvləri və doğmalarımızla oğlumuz Heydərin toyunu qeyd etdik. Xoşbəxtəm ki, artıq bizim 3 qızımız var. Bütün valideynlər kimi biz də oğlumuza ailə saadəti arzulayırıq. Uca Allah gənc ailəyə yar olsun. Bir-birinə olan sevgi və hörməti bir ömür boyu qorumağa kömək etsin. Xoşbəxt olun.